Adalarda qağaylarla yanaşı qunduzlar da yaşayır. Demək olar ki, 100 il əvvəl 1931-ci ildə ilk dəfə Azərbaycana 10 qunduz gətirilmişdi. Qunduzların vətəni Cənubi Amerikadır. Oradan heyvan Avropaya, Asiyaya və Şimali Amerikaya gətirib yeni iqlimə uyğunlaşdırıblar. Kiçik qızlağac körfəzi qunduzların çox olduğu yer hesab edilir. Bəzən lap çoxalır. Xüsusilə bu heyvanlara qışda və erkən yaz aylarında rast gəlmək olur. Bu vaxtlarda yüzlərlə qunduz, körfəzin dayaz yerlərində yem olan hissələrdə toplanırlar. Heyvanlar günün batmasından öncə oyanırlar və bayram eləyirlər.